Hər vaxtınız xeyr. Dəstək olduqda hər bir problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi isə sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Hələlik isə əməkdaşlarımızın hazırladığı reportajların qısa anonslarına nəzər salaq. Ağurpəyin bəyaz olmayan problemləri. Yaşayış binasında baş verən yanğının təfərrüatları. Qarlı havada sürücülər hansı qaydalara riayət etməlidir? Deyilənə görə ürəkdən istənilən hər bir arzu həyata keçər. Elə uzun zamandır arzuladığımız qar da özünü çox gözlətmədi. Gözlətmədi və yağdı. Problemlər azmış kimi üstəlik yağan qarla yeni problemlər ələndi. Paytaxtda yağan qarın fəsadları kommunal xidmətlərdə də hiss olundu. Azərsu Açıq Səhmdar Cəmiyyətinin çağrı mərkəzinə sayğacıların və su xətlərinin dolması ilə bağlı 11 müraciət daxil olub. Qurumun mətbuat xidmətinin rəhbəri Anar Cəbrayıl Reala bildirdi ki, tam tərkibdə iş başında olduqlarından zəng mərkəzinə daxil olan bütün şikayətlər vaxtında təmin olunur. Hal-hazırda kəskin hava şəraiti ilə əlaqədar Azərsu Səhmdar Cəmiyyəti gücləndirilmiş iş rejimində fəaliyyətini davam etdirilir. Həm mənbələrimizdə, həm xətlərimizdə, nasos stansiyalarımızda və anbarlarımızda tam işlək vəziyyətdədir. Əhalini normal qaydada içməli suyla təmin edirik. 955 sayılı zəng mərkəzinə 11 ədəd sayğacıların donması, eləcə də bəzi ərazilərdən, xüsusən də fərdi həyət evlərindən su xətlərinin donması ilə bağlı müraciətlər daxil olubdur. Azərsu Səhmdar Cəmiyyəti dediyim kimi tam rejimdə, güclənmiş rejimdə fəaliyyət göstərir əhalini dayanıqlı içməli suyla təmin etmək üçün. Bir neçə kiçik qəzamız var və hazırda bizim qəza briqadalarımız həmin qəzaların aradan qaldırılması istiqamətində işlərini davam etdirir. Azərqazdan isə bildirildi ki, Bakı şəhəri və Azərbaycanın digər rayonlarında qaz təchizatında ciddi problemlər müşahidə olunmur. Qəza xidməti ilə bağlı yerlərə izam olunan qruplar operativ çalışaraq problemləri vaxtında aradan qaldırırlar. Bakı şəhərində hal-hazırda bizim xırda bəzi qəza hallarını çıxsa, yəni ciddi bir dayandırmamız yoxdur. Məsələn, Maşdağada belə bir hal oldu. Avtomobil sürüşərək yoldan çıxıb, indi qarlı hava şəraitidə başa düşmək olur. Amma gəlib bizim şkaf tipli tənzimləyicini zədələyib, orada içəridə quruquda çat əmələ gəlib. Biz qaz təchizatına dayandırmaya yol vermədik. Dərhal alternativ xətlə həmin ərazidə yaşayan abonentlərin qaz təchizatını icra etməyə müvəffəq olduq. Xudatda bir qəza hadisəsi baş verdi. Yenə qarlı hava şəraitinə bağlı minik avtomobili sürüşüb bizim qaz xəttinə toxundu və üç kənddə qaz təchizatına problem yaranmışdı. Hesab edirəm ki, elə bu dəqiqələrdə qaz təchizatını bərpa etməyə çalışacağıq. Yəni o texnoloji baxımdan normalda bir təchizatın bərpa olunması üçün belə qəza hallarında bizə 6 saat, 5 saat vaxt lazım olursa, bunu çalışırıq ki, 3 saat ərzində icra eləyək, həyata keçirək. Azərişıq İstehsalat Birliyi də işini ehtiyatlı tutan qurumlardandır. Azərişığın İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Aydınoğlu mövcud vəziyyəti izah edərkən qeyd etdi ki, baş vermiş bütün açılmalarla bağlı Azərişığın qəza xidməti tərəfindən iş aparılır. Bakı şəhər və regionlarda gücləndirilmiş iş və növbətçilik sistemi təşkil olunub. Ötən gün axşam saatlarından başlayaraq gecə, səhərədək və hazırda da əməkdaşlarımız fasiləsiz olaraq ərazidə xidmətlərini davam etdirir. Bəzi ərazilərdə buzlaşma və yüklənmə səbəbindən baş vermiş qısa müddətli açılmalar qəza xidmətinin əməkdaşları tərəfindən aradan qaldırılır. Bir neçə ünvanda isə işlər davam edir və ən qısa vaxtda elektrik enerjisi ilə təchizat bərpa olunacaq. Onu qeyd edək ki, öncədən ərazilərə əlavə mal-material göndərilib və maşın mexanizmlərinin cəlb edilməsi ilə bağlı tapşırıq verilib. Bugün paytaxtımızda yanğın hadisəsi də baş verib. Tiflis prospektində yerləşən yaşayış binasında qeydə alınan yanğına səbəb qarın yağması deyil, hadisə yerində əməkdaşımız olub. Bugün səhər saatlarında güclü qar yağışı ilə bərabər paytaxtda yağın hadisəsi də baş verdi. Yasamal rayonu Tiflis prospekti 31/66 ünvanında yerləşən keçmiş məcburi köçkünlərin müvəqqəti məskunlaşdığı 7 mərtəbəli 3 girişli inzibati binanın damında alovlanan yanğına müdaxilə etmək üçün Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə bölmələri iş başında idi. Tiflis prospektində yerləşən yataqxanada keçmiş məcburi köçkünlərin yerləşdiyi yataqxanada yanğın hadisəsi
qəzası baş verib. Hazırda Fövqəladə Hallar Nazirliyinin əməkdaşları buradadılar, iş aparırlar deyə qeyd eləyək ki, yanğın söndürülüb və onu da qeyd eləyək ki, yanğına səbəb binanın yuxarı mərtəbəsində, sonuncu mərtəbəsində qanunsuz tikilidir, hansı ki orada əlavə mərtəbə ucaldılıb, həmin mərtəbədə baş verib. Bugün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Yasamal rayonu Tbilisi prospektində məcburi köçkünlərin məskunlaşdığı binada yanğın olması barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinin mühafizə bölmələri və xüsusi riskli xilas etmə xidmətinin müvafiq xilas etmə qüvvələri dərhal əraziyə cəlb olunub. İlkin məlumata görə binanın dəm örtüyü təqribən 150 kvadrat metr sahədə yanıb. Yanğın söndürənlərin səyi nəticəsində yanğın söndürülüb, yaxınlıqdakı tikililər yanğından mühafizə olunub. Yanğın söndürülən zaman binanın elektrik təchizatında yaranmış problemlə əlaqədar elektrik enerjisinin verilməsi müvəqqəti dayandırıldı. Sakinlərin narahatlığını Azərişıq Açıq Səhmdar Cəmiyyətinə çatdırdıq. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Vaqif Aydınoğlu Reala bildirdi ki, binadakı yanğın söndürülən zaman elektrik naqilləri islanıb. Qısa müddətdən sonra həmin əraziyə elektrik enerjisinin verilməsi təmin olunacaq. Yanğınla əlaqədar qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin nümayəndələri də hadisə yerinə yollanıblar. Real TV-nin sorğusuna cavab olaraq bildirildi ki, ilkin araşdırma nəticəsində binanın damında yanar konstruksiyalardan primitiv qaydada inşa edilmiş 6 tikilinin əşyaları ilə birlikdə tamamilə yandığı müəyyən edilib. Yanğın nəticəsində ümumilikdə 17 mənzilə ziyan dəyib. Müraciətinizlə bağlı onu bildirim ki, müvəqqəti məskunlaşma yerlərinə zərər dəymiş ailələr dövlət vəsaiti hesabına kirayə mənzillə təmin olunacaqlar. Az ziyan dəymiş 11 mənzil Dövlət Komitəsinin müvafiq şöbəsi tərəfindən təmir olunacaq. Həmin tikillərdə təmir bərpa işlərinin aparılmasının və zərər çəkmiş ailələrin yenidən müvəqqəti olaraq burada yerləşdirilməsinin mümkünlüyü onların özlərinin də nəzərinə çatdırılıbdır. Qeyd edək ki, yanğının baş vermə səbəbləri Fövqəladə Hallar Nazirliyi tərəfindən araşdırılır. Dəymiş ziyan müəyyənləşdirilir. Qarlı çovğunlu hava şəraitində buzlu yollarda maşınların sürüşməməsi, qəzaların baş verməməsi və təhlükəsiz mənzil başına çatmaq üçün avtomobillərin qış rejiminə uyğun hazırlanması mütləqdir. Bəs avtomobillər qış fəslinə hazırlanarkən hansı texniki tələblərə əməl edilməlidir? Ölkəmizdə müşahidə olunan qarlı şaxtalı havalar avtomobillərin qış mövsümünə hazır olmaması məsələsini yenə də aktual edir. Əslində, hər bir avtomobil sürücüsü həm özünün, həm də digər hərəkət iştirakçısının təhlükəsizliyini təmin etmək üçün avtomobilini mütləq qış rejiminə hazırlamalıdır. Amma sosial şəbəkələrdə yayılan həvəskar video çəkilişlərə baxanda görürük ki, bu məsələ ilə bağlı heç bir irəliləyiş müşahidə olunmur. Maşınına və özünə güvənərək qarlı çovğunlu havada buz bağlamış yollara çıxan sürücülər əsl ekstrem görüntü yaşadılar. Bəs sürücülər hansı qaydalara riayət etməlidir ki, qarlı çovğunlu havada maşınlar sürüşməsin və bu kimi qəzalar baş verməsin? Qış hazırlığı dedikdə qış hazırlığına iki vəziyyət var. Soyuq havalara hazırlıq, bir də ki, böyük şaxtalı, qarlı günlərdə avtomobilin hərəkəti. Yəni, bir burada texniki məsələ irəlidədir, ikinci məsələ isə burada sürücülərin özünün avtomobili idarə etməsi, sonra yəni buzlu hava şəraitində, qış şəraitində avtomobili idarə etməsindən gedir söhbət. Burada ilk olaraq, yəni bir axı qeyd etdiyim kimi, birinci vəziyyətdə, soyuq hallarda, təbii ki, avtomobilin lap bugünkü günə qədər avtomobilin mühərrikində soyuducu sistemində olan ilk olaraq antifriz bu mütləqdir ki, gecədən qalanda donmasın mühərrik. Şüşəsilənin işləməsidir. Bugünkü müasir avtomobillərdə bilirsiniz ki, qızdırıcı, şüşənin qızdırıcı spirallar var. Bunları işləməsidir ki, bunu soyuq havada, tərli havalarda bunlar mütləq işləməlidir. Qaldı ki, bugünkü bu şaxtalı hava şəraitində avtomobili deməli vacib ən birinci vacib hallardan biri qış təkərinin olmasıdır. Qış təkəri olmasa heç bir halda bugünkü gündə avtomobili idarə etmək düzgün deyildi. Burada sonra məsələ gəlir sürücülərin özlərinin bu işdə nə qədərinə təcrübəsinin olması. Təcrübə burada çox böyük rol oynayır. Düzdür, burada ötürmələr qutusu da mexaniki olaraq bunlar öndədir. Yəni bunun üstünlüyü var. Avtomat sürətlər qutusu olanda biraz çətindir. Amma yenə də qış təkəri olduqda və sürücünün özünün
bacarığı yeterli kadar onun tecrübesi olduqda bu hava şəraitində müəyyən qədər avtomobil hərəkət etmək olar. Lakin bu havada məsləhətdir ki, avtomobili idarə etməsinlər. Yəni əgər təcrübə yoxdursa. Qış təkərlərini də gəldikdə, məsələn, bir çoxları 4 fəsil təkərimiz tutur, amma əslində 4 fəsil heç də qış qarlı havada sürmək üçün deyil. 4 fəsil təkəri biz onu dünənki günə qədər biz onu hardasa müəyyən qədər onu idarə etmək olardı avtomobil. Bugünkü gündə yalnız qış təkəri, iynəli təkərlər olmasa heç cür avtomobili yerindən tərpətmək düzgün olmaz. Odur ki, dəyərli sürücülər, qarlı çovunlu hava şəraitində buzlu yollarda avtomobilinizi rahat, təhlükəsiz idarə etmək və mənzil başına sağ-salamat çata bilmək üçün texniki tələblərə, eləcə də qaydalara əməl edin. Əslində, hər fəslin öz qayğıları var. Qışda isə yolumuzun rahatlığının və təhlükəsizliyinin təminatı avtomobilinizin işlək vəziyyətdə olmasından asılıdır. Odur ki, kimliyindən asılı olmayaraq, hər kəs idarə etdiyi avtomobilinin təhlükəsizliyinə nəzarət etsə, nə canına, nə də malına zərər vermiş olar. Elə verilişimizin bugünkü qonağı 30 ildən artıq avtomobil mütəxəssisi kimi fəaliyyət göstərən paytaxtın böyük avtomobil servisinin rəhbəri Əli müəllim Sultanovla məhz bu haqda danışacağıq. Xoş gördük, Əli bəy. Xoşunuz olsun, təşəkkür edirəm dəvətə görə. Öz avtomobilinizlə mi gəlmişsiniz? Bəli. Necə idarə etdiniz? Rahat gəlib çatdınız? Bəli, heç bir problem olmamış kimi. Nədən bu haqda digər bizim yollara çıxan avtomobillər haqqında demək olmaz, Əli bəy? Yəni, düzdür, burada yola çıxmayan qar maşınlarını da günahlandıra bilərik. Çünki hər halda qar yağırsa mütləq şəkildə yollar tənzimlənməli, təmizlənməli və sürücülərin təhlükəsizliyi də təmin olunmalıdır. Amma bunu görmürük. Neynəməliyik biz sürücülər? Ya, amma sizə vurgulayım ki, mən şəhərin bugün bir neçə ərazisində olmuşam, amma qar təmizləyən avtomobillər kifayət qədər mərkəz hissələrdə var idi. Zığ yolu və Nobel prospekti də əslində mərkəz hesab edilə bilər, çünki çox böyük prospektdilər, amma səhərdən, gecədən, səhər və mən artıq işə çıxanda da görmədim qar təmizləyən maşınları. Ülvə xanım, Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamenti bir neçə gün öncə xəbərdar etmişdi ki, fevral ayının 23-ü günorta saatlarından sonra qar yağacaq. Bunu artıq bizim əgər avtomobilimiz həmən bu qara hazır deyildirsə, ümumiyyətlə biz gələn bu avtomobildən istifadə etməzdik. Çünki xəbərdarlıq olunmuşdu və özdə çox dəqiq xəbərdarlıq olunmuşdu. Necə xəbərdarlıq olunmuşdursa, elə də oldu. Dünən günortadan sonra hava dəyişdi və axşam saatlarında qar yağmağa başladı. Əgər bizim avtomobilimiz, deyək ki, çıxışa hazırdırsa, onun təkərləri ilk növbədə hazır olmalıdır. Təkərləri, ümumiyyətlə, avtomobili belə baxsaq, avtomobili 4 fəsil, siz vurguladığınız kimi. Mən bugün bilmişəm ki, 4 fəsil heç də o demək deyil ki, 4 fəsil təkər şinləri 4 fəsilə uyğun olan avtomobillə çıxmaq lazım olar. Bizim böyük səhvimiz oradadır, bizə sürücülərin səhvi oradadır, bilmirlər. Hörmətli ustalarımız isə, onlar da bilmədikləri üçün sürücüləri başa sala bilmirlər. 4 fəsil bu qarda sürmək üçün istifadə olunan o təkər demək deyil. 4 fəsil düzdür, orada təkərlər istehsal olunan da, istehsalçı tərəfindən vurgulanır, 4 fəsil. Amma bu 4 fəsil nəzərə alınır. Deyək ki, yay vaxtında, payız, qış, qışın nəzərə alınır, deyək ki, mənfi dərəcəsi. Yəni, düz, bugün şəhərin mərkəzində olan həmən o asfalt örtüyündə hərəkət üçün. Bu nəzərə alınır. Amma biz o 4 fəsil dediyimiz təkərlə, biz bugün deyək ki, bölgələrimizdə, məsələn, Şahdağ istiqamətində, Qusar istiqamətində və yaxud da başqa bir dağlıq yerə... Mənfi dərəcə müşahidə olunan ərazilərə gedə bilmərik. Demək olar ki, gedmək olmaz. Bəli. Amma belə deyək, şəhər isə, əgər yol təmizdirsə, yol örtüyü təmizdirsə, biz orada o 4 fəsil dediyimiz təkərdən haradasa yavaş-yavaş istifadə edə bilərik. Amma avtomagistralda əgər asfalt örtüyü buz bağlayıbsa, təbii, o 4 fəsil onun üçün deyil. Ona görə də biz... Bizim ümumiyyətlə, Azərbaycanda Bakı şəhərinin coğrafiyası elə bir, belədir ki, cəmisi qış neçə gün olur, qar yağır bizdə bir neçə gün. Bu bir neçə gün üçün də biz təbii ki, gedib ikinci o komplekt təkərimiz ki, vardır qış təkərləri, xüsusi olaraq qar, üstündə qar şəkili olan qış təkərləri, biz heç birimiz gedib onu almırıq. Amma əslində almalıyıq və onları elə bir yerdə saxlamalıyıq ki, meteo proqnozlarda qar deyildikdə bir gün öncədən onları dəyişməliyik. Təbii ki, təkərləri, bəli, çox düz vurguladınız. Təkərləri saxlamaq üçün onun xüsusi otelləri var. Təkər otelləri var, hansı ki, orada saxlanmalıdır. Yəni, bu demək deyil ki, hansısa bir bağlı bir yerdə.
Onun xüsusi bir otaq temperaturası olmalıdır və o təkrar orada qalmalıdır. Amma bir neçə gün qar olacaq deyə, təbii ki, bunu heç kəs almaq istəmir. Ona görə də əgər bugünkü, məsələn, bugünkü havaya biz hazırlaşırdıqsa, xüsusi olaraq zəncirlər vardı təkərlər üçün, buzda istifadə eləmək üçün və təkər corabları var xüsusi olaraq. Bildinizmi? Corablar var, hansı ki bir neçə dəqiqə ərzində keçirici təkərin üzərinə, onu istifadə eləmək olur. Bir də xüsusi zəncirlər var. Bu zəncirlər də, bunlar hamısı kilometrajdan hesablanmışdır. İstehsalçı tərəfindən deyirsən, əgər zəncir vurursunuz da təkərə, siz hərəkət edə bilərsiniz saatda 50-60 kilometrlə, 60-80 kilometr. Yəni 80 kilometrdən sonra o həmən o zəncirlər çıxıb yenisi ilə əvəz olunmalıdır. Demək ki, o zəncirlər illər keçməsinə baxmayaraq və inkişaf nə qədər də çox olsa, amma zəncir heç vaxt aktuallığını itirmir. Zəncir, əgər bəli. Əgər qış şinlərimiz yoxdursa. Bəli. Bəli. Çünki ikinci başqa bir variantımız da yoxdur. Zəncirləri əvəz edən bu son zamanlar gələn xüsusi coraplardır. O da yəni bir maniyəni keçmək üçündür. Yəni bir neçə dəqiqə, bir neçə kilometr istifadə eləmək üçündür. Yəni o da çox istifadə olunmaz. Nəyə görə də istehsalçı deyir o zəncirlərdən çox istifadə eləmək olmaz? 80 kilometrdən bir dəyişilməlidir. Çünki hərəkət zamanı zəncir olan o həmən o qırılırsa, zəncirin bir hissəsi, bildiyim ki, o belə toxunma bir zəncirdir bütün təkərin ətrafında. O bir hissəsi qırılırsa, onun o diametri, o trayektoriya ki vardı, o bütün avtomobilin deyək ki, məsələn, ön və ya da arxa qanadın və ya da arxa qapısı və ya da ön qapısının bir hissəsin o bütün o boyasını onun aparır, boyasını dağıdır. Ona görə də bəli, istehsalçı deyir ki, bunu istifadə edirsiniz və 80 kilometr. 80 kilometrdən sonra bu yenisi əvəzlənməlidir. Amma daha yaxşı olar ki, əgər bütün bunları təmin edə bilmirsə sürücü, o qətiyyən yola çıxmasın və məsələn, taksi xidmətindən istifadə etsin. Bəs taksi xidmətinin bizim təhlükəsizliyimizi qorumasına necə əmin ola bilərik? Taksilər hazırdır mı? Taksilər də hazır deyil. Çünki bugünkü şərait, hava şəraiti üçün xüsusi avtomobillər olmalıdır. Məsələn, dünən axşam biz gördük, məsələn, şəhərin nə vəziyyəti, nə qədər qəzalar var idi, sosial şəbəkələrdən, xəbərlərdən eşitdik ki, həddindən artıq çox olur. Avtomobillərin heç biri dünənki, bugünkü havaya hazır deyil. Ona görə də bəli, çox gözəl vurğulursunuz ki, yəni belə havada bir gün, iki gün səbr eləyib avtomobili sürməli. İctimai nəqliyyat necə? Etibar edə bilərikmi ona ürəkdən, həqiqətən etibarlıdırmı, sayıla bilərmi onların təhlükəsizliyi? Avtomobilin özü, belə deyək, sürüşməsi problem olsa da, amma içərisində olan sərnişinlər, bəli, kiçik avtomobillərə nisbətən çox təhlükəsizdir. Avtobuslar. Avtobuslar. Yəni, qəza zamanı, Allah uzaq eləsin, qəza zamanı siz təsəvvür edirsiniz ki, bir, kiçik bir maşın əzilir, bir də böyük bir avtobusdur. Yəni, ona bir o qədər o sərnişinlərə xəta olmaz. Yenə qayıdırıq bizim təkərlərimizə. O təkərlərin, o üzərində olan naxışlar, qar üçün, sürüşmə üçün, buz üçün nəzərdə tutulmayıb deyən, avtomobil sanki həmən o buzun üstündə idarə olunmaz bir şəkildədir. Sürücü oturub, əyləziz basıb, gözləyir. Avtomobil hara gedir? Avtomobil özü hərəkət edir. Siz artıq idarə edə bilmirsiniz avtomobili. Avtomobil öz başına gedir. Harasa bir maniyyə dəyib deyənir. Əli bəy, ümumiyyətlə təcrübədən asılıdır mı qarlı havada idarə etmək? Deməzdim. Çünki ola bilsin ki, deyək ki, məsələn, bizim coğrafiyada yaşayan bir dənə sürücü 30 il, 40 il adamın təcrübəsi vardı. Bir də, deyək ki, məsələn, Rusiyada, ümumiyyətlə, şimal qütbində yaşayan, Skandinaviya ölkələridir, Rusiyanın şimalıdır. Məsələn, orada yaşayan 3 illik təcrübəsi olan sürücü bizim burada 30 illik təcrübəsi olan sürücüdən daha gözəl sürür qarda. Yəni, adamın təcrübəsi çox. Çünki onlar sürücülü vəsiqəsi üçün imtihan verəndə, baxmayaraq ki, adam yay ayında imtihan verir, mən bunu özüm şahid olmuşam, baxmayaraq ki, imtihanı yay ayında verilir. Amma onun xüsusi yerlər var, buzdu. O buzun üzərində də həmən o sürücünü öyrədirlər. Biz də təəssüf ki, o yoxdur, nəzərdə də tutulmayıb. Ümumiyyətlə, qaydalar hansıdır? Nəyə riayət etməlidir sürücü sükan arxasına qarlı hava şəraitində oturduqda? İlk növbədə mühərrikin təkərlər haqqında danışdıq. Keçirik ikinci vacib bir məsələlərdən biri, avtomobilin soyutma sistemidir. Ümumiyyətlə, fəsillər arasında avtomobilə ən çox sərmayə, pul xərclədiyimiz fəsil qış fəsildir. Avtomobili soyutma sistemi. Bu antifriz dediyimizdir hər halda. Bəli, həmən dediyi antifrizdir. Antifrizi də istehsalçının icazə verdiyi standarta uyğun olaraq istifadə eləmək lazımdır. Yəni, mənbəyi bilinməyən antifrizlərdən istifadə düzgün deyil və bugün həmən bu soyuq havalarda onun hansı ki istifadə ediblər, onlar onu hiss edirlər. Yəni, baxmayaraq ki, adam çox arxayındır ki, avtomobilində antifriz var,
Ama mənfi 7 dərəcə antifriz donub. Yəni standarta uyğun deyil. Məsələn, dünən axşam saat 7-8 radələrində bizim sürücülərin yadına düşüb ki, antifriz lazımdır. Axşam telefon açıldılar, zəng vurdular ki, biz antifriz hardan tapa bilərik. Mən isə dedim ki, qardaş, sizə məsləhətimiz nə olar? Ancaq apteklərdə spirt alıb istifadə edə bilərsiniz. Bir də araq dediyimiz araq. Yəni ondan istifadə edə bilər. Başqa çünki alternativ variant yoxdur. Yəni biz bu günə hazır olmalıydı. Halbuki siz demiş öncədən bu haqda xəbərdarlıq edirdi. Amma sizə heç müraciət edən olmadı. Təbii ki, yox, nə antifrizin? Yox, yox, ümumiyyətlə, avtomobil üçün heç fərq eləmir. Bütün 4 fəsil orada antifriz olmalıdır. Ümumiyyətlə antifriz olmalıdır. Su istifadəsinə icazə verilmir mühərriklərdə, daxil yanma mühərriklərində. Ona görə də bizim bəzi sürücülərimiz dünən yada düşüb. Dünən axşam o qar yağandan sonra yada düşüb ki, bəli, bugün mənfi olacaq və su donacaq. Ondan sonra başlayıb antifriz axtarmağa. Əli bəy, qayda, yəni orada hər halda kim ki təcrübəsizdir, orta zolağa çıxmasın və yaxud sol zolaqdan ümumiyyətlə istifadə etməsin. Belə bir qaydalar necə? Ümumiyyətlə, əgər avtomobiliniz hazır deyilsə, siz yola çıxmaq düzgün deyil. Çünki siz öz avtomobilinizi belə deyə, qoruyursunuz, öz avtomobiliniz haqqında düşünürsünüz, amma sizin avtomobildən başqa avtomobillər də var, siz tək deyilsiniz ki burada. Ola bilsin ki, sizin avtomobildə problem olmasın, amma avtomobil sürüşərək gedib başqa bir avtomobilə zərər versin. Ona görə də ümumiyyətlə bir neçə gün səbr edib bayıra çıxmamaq daha düzgün olardı. Sizdə orada əyləc sistemi də böyük rol oynayır o baxımdan ki... Əyləc sistemi artıq o buzun üzərində olanda əyləc sistemi sıfıra bərabərdir. Əyləc sistemi heç nə elə bilmir. Onu nə eləmək lazımdır? Əgər mexaniki pillələr qutusu vardırsa, təhsis olunursa mexaniki pillələr qutusu ilə, ancaq pillələri aşağı pilliyə keçirməklə idarə eləmək olar avtomobili. Yox, əgər avtomobil avtomat sürətlər qutusudursa, onda da onu keçirmək, tiptronik sistemi orada təhsis olunursa, keçirib tiptronik sistemi ilə sürmək. Çünki başqa cür buzun üzərində ancaq qaz və pillələr də avtomobili idarə eləmək olar, düz istiqamətləndirmək olar. Başqa bizim bayrantımız yoxdur. Buzların əriməsi zamanı da böyük bir təhlükə gözləyir sürücüləri. Ələl xüsus də tunellərə girərkən, körplərin altına keçərkən. Yəni artıq onlar ərimə prosesini yaşayır deyənə orada böyük bir təhlükə var. Təhlükə var. Amma təbii ki, bunun hansı hissələrdədir? O bizim yolumuzun gün düşməyən hissələr ki, vardır. Çox gözəl vurğuladınız ki, o tunellər var ki, gün düşmür ora. Bəli, mənfi 5 dərəcədirsə, gün olan yerlər əriyir. Buz əriyir, qar əriyir, orada su şəklində, maye şəklində olur. Amma kölgə olan yerlər buz şəklində qalır. Biz də hərəkət, deyək ki, şəhər içi 60 sürətlə hərəkət edirik. O buzun üzərinə çıxanda avtomobil olur, idarə olunmaz. Ona görə də tunellərdən keçəndə, yol ötürücülərinin üzərindən keçəndə mütləq ehtiyatlı olmaq lazımdır. Çox sağ olun, Əli bəy. Ümid edək ki, sürücülər sizin verdiyiniz dəyərli məsləhətlərdən faydalanacaqdır. Çox sağ olun, mən minnətdarım bildirirəm. Dəvətə görə bir daha. Sağ olun, təşəkkürlər. Bugünlük sizə çatdıracağımız bunlardır. Təhlükəsizliyinizi təmin etmək üçün əlinizdən gələni əsirgəməyin. Sağ olun, salamat qalın.